İmişli rayonunun Hacı Rüstəmlə kənd sakinləri məmurların özbaşınalığına etiraz edərək yolu bağlayıblar. Sadəcə kəndin adı var. Burada nə qaz, nə su, nə normal yol, nə də ki işıq var deyən etirazçılar unudulmuş Hacı Rüstəmlinin də yad edilməsini tələb edirlər. Kənddə əkilən pambıq sahələri susuzluqdan yanır. Rayonda bu sahəyə nəzarət edən Mirqoca adlı şəxs isə öz ərazisini suvarmaqla məşğuldur deyə narazı vətəndaşlar bütün orqanlara müraciət etsələr də kimsə problemlə maraqlanmır. Etiraz zamanı əraziyə polis əməkdaşları cəlb olunub, vətəndaşları uzaqlaşdırmaq istəyiblər. Etirazçılar isə səlahiyyətli şəxslərin əraziyə gəlməsini tələb edib və problemin tezliklə həll edilməsini istəyiblər. Namazı səhərə qansın. Dədədə. Bər baxan, bər baxan. Söz versin ki, babı zamanı demem buraya kendim. Söz yok. Bir dakika, demem koyayım.